Aksafada piyadaların vurulması ile nəticələnən yol qazası baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan minik maşını yolu keçmək istəyən 57 yaşlı Aqilə Qasımovanı və 31 yaşlı Nəcmiyə Səddizadəni vurub. Hər iki piyada Aksafa rayon mərkəzi xəstəxanasına yerləşdirilib, onlara ilkin tibbi yardım göstərilib, vəziyyətlərinin kafi olduğu bildirilir. Hər iki xəstə Gəncə şəhərindəki xəstəxanalardan birinə göndərilib. Bu gün səhər 07:40 radələrində 2 nəfər avtoqəza ilə xəstəxanamıza daxil olmuşdur. Qasımova Aqilə Bəşir qızı 1966-cı il təvəllüd. Qapalı kələ beyin travması, sağ baldır sümüklərinin yer dəyişməli sınığı, sol bazı sümüğünün yer dəyişməli sınığı diaqnozu ilə bir də Səddizadə Nəzmiyyə Natiq qızı 1992-ci il təvəllüdlü sol yuxarı ətrafının əzniyi və qapalı kəllə beyin travması ilə xəstəxanamıza daxil olmuşdur. İlkin yardımlar göstərilmişdir. Faktla bağlı araşdırma aparılır. Elvin Qudrətov, Kamran Əsçiparalı, bugün informasiya proqramı üçün.